COP29 ərəfəsində Azərbaycana qarşı çox böyük təbliğat kampaniyasına start verilməsindən danışmaq istəyirəm ki, biz həm 44 günlük müharibə vaxtı, həm ötən il terror əməliyyatları vaxtı belə kampaniyaları görmüşdük, amma bu dəfə daha da bu dalğa artıb. Təbii ki, bu bəzi yəni anlaşılmaz tələblər var. Məsələn, Erməni separatçı rəhbərlərinin azadlığa buraxılması və ya Azərbaycanın milli təhlükəsizliyinə təhdid olan güzəştlərə gedilməsi Ermənistana danışıqlar da bunlar aydındır. Amma başqa bir məqam isə, yəni bizə tutulan, Azərbaycana tutulan iradlarla bağlı bunlardır ki, ölkədə fundamental insan hüquqları pozulur, siyasi məhbuslar problemi var ki, müxtəlif siyahılarda siyasi məhbusların sayı 250-300 göstərilir. Yeri gəlmişkən, hazırda, yəni bu günlərdə Praqada bir forum 2000 tədbiri də keçirilir. Düzdür, orada Azərbaycanda insan hüquqları mövzusu ayrıca müzakirə olunmur. Amma tədbirin keçirildiği binanın foyesində siyasi məhbusların plakatları asılı. Mən bu ümumi durumla Sərdar bəy sizi tanış etdim və indi xüsusən müxalif dairələrdə belə fikirlər var ki, ayın sonuna qədər bəzi siyasi məhbusların azadlığa buraxılması və ya onlar haqqında həbs qəti imkan tədbirinin dəyişdirilməsi yerinə düşər ki, COP29 ərəfəsində bu beynəlxalq təzyiqi nisbətən səngitmək, sakitləşdirmək mümkün olsun. Əvvəla belə bir suala cavab verək. Bu ekologiyayla bağlı keçirilən COP29 tədbirinin bağlı nə üçün Azərbaycana qarşı insan hüquq təşkilatlarının, Avropanın demokratik institutlarının belə də sizin dil uzan isə təzyiqləri artıbdır. Əksinə baxsan, hələ 100 il bundan qabaq təxminən Rusiyanın çox böyük bir alimi vardı, Vernadski. O sübut eləmişdi ki, noosfera ilə biosferası nə əlaqə var? Yəni, o sübut eləmişdi ki, cəmiyyətdə baş verən hadisələr ekolojiyə təsir edir, yəni sosial ekolojiya, təbii ekolojiya təsir edir. Tərsinə, ekologiyada baş verən dəyişmələr də sosial həyata təsir edir. Əgər biz bunu tutaq ki, nəzəriyyəni qəbul eləsək, başa düşəcəyik ki, bu qlobal istiləşmədir, nə bilim, qlobal dəyişmələrdir, ekoloji dəyişmələr. Əksinə baxsan, dünyada qlobal sosial dəyişmələrlə bağlıdır. Bu dəyişmələr həm də insan hüquq azadlanma olması, müharibələr, aclıq, səfalət, insanların zülmə məruz qalması və s. kimi bu hallarda daxildir. Məsələn, Vernadski sübut edib ki, inqilablar vaxtı havanın tərkibi dəyişir, müharibələr vaxtı havanın tərkibi dəyişir. Eləcə də havanın tərkibinin dəyişilməsi cəmiyyətlərdə böyük çaxnaşmalara səbəb olur. Bu həm də elə iqlim ilə bağlı, bunu vaxtilə Lambrozonun da bir nəzəriyyəsi vardı. Lambrozo sübut edirdi ki, insanların cinayət törətməsi, insanların asosial fəaliyyətləri onların yaşadığı iqlimlə bağlıdır. Məsələn, o müəyyən eləmişdi ki, soyuq ölkələrdə yalnız bu cür cinayətlər müşahidə olunur. İsti ölkələr üçün bu cür cinayətkarlar xarakterli, qış ayları üçün bu cinayətlər, yay ayları üçün bu cinayətlər xarakterli. Yəni, faktiki olaraq bir şey bilməliyik ki, əgər biz ekologiyadan danışırıqsa, mütləq bu zaman sosial ekologiyanı unutmamalıyıq. Yəni, dünyada son illər demək olar ki, dünyanın çox az bir hissəsində, yəni Avropada insan hüquq azadlığına hörmət edilir, Afrikadır, Asiyadır, Amerika, Cənubu, Amerikadır, bu ölkələrdə demək olar ki, həddən artıq böyük sosial ekologiyada problemlər var və təbii ki, bu problemlər də ekologiyaya təsir edir, təbii ekologiyaya təsir edir. Bunu nəzərə alsaq, təbii əgər Bakıda bir COP29 tədbir keçirilsə, yəni bir ekologiyayla bağlı bir tədbir keçirilsə və bu ekoloji böhranın qarşısının alınması ilə bağlı dünya ictimaiyyəti bir araya gəlirsə, bu zaman sosial ekologiya məsələsi də gündəmə gəlməlidir. Azərbaycandakı sosial ekologiya. Buradan bir haşiyə çıxım ki, çox təəssüf ki, bəzi dairələr ədalətlə yanaşı, ədalətsizliyi də deməli yanaşı bir yerdə həyata keçirməyə cəhd edirlər. Yəni, doğrudan da Azərbaycanda insan hüquq azadları sferasında böyük problemlər var, seçkilərdə böyük problemlər var, ictimai siyasətdə böyük problemlər var, milli gəlirin bölüşdürülməsində ciddi problemlər var. Bütün bunlarla yanaşı qəbdə bəzi dairələr
Həm də o vaxtı ilə belə bir məşhur teatr var idi. Fil üstündə bülbül, bülbül üstündə fil. Tutaq ki, Azərbaycanda insan hüquq azadlıqlarını tələb eləyən zamanda separatist hərəkatı tələb eləyir, separatist hərəkatın liderlərin azadlığa buraxmasını tələb eləyir. Və yaxud da Ermənistan, Qarabağdan ermənilə könlü çıxıb getməsinə baxmayaraq bizi oradan etnik təmizləmədə ittiham eləyirlər. Baxın, mən bir misal deyəcəm. Qərbin özünün ikili standartı ilə bağlı. Kataloniyada bir referendum yolundan Kataloniyanın müstəqil elan edildi və İspaniyadan ayrılmaq istədilər. İspaniya qura qoşun yerdi. Kataloniyanın bütün o dinç mübarizə falan liderlərin hamısını həbs elədi. Çoxsuna da ömürlü həbs cəzası, 15 il həbs cəzası, ən ağır cəzalar verdi. Bugünə qədər qəb dairələri Kataloniya liderlərinin birinin azadlığa buraxılması ilə bağlı mövqe ortalığa qoymuyor. Amma əlində silah, özünün də etiraf elədiyi kimi, hətta Gəncədə gecə yarı dinç vətəndaşlara İskəndər raketindən ateş açan adamları qəb siyasi məhbus kimi tutaq ki, və yaxud da hərbi əsir kimi təqdim eləyir və onların azad olmasını Azərbaycandan tələb. Bu onu göstərir ki, Qərbin özünün eyni probleminə ikili standartı var. Yəni, Avropada separatizmə qarşı mübarizə normaldır. İspaniya güldən ağır söz demək olmaz. Fransa özü separatizmə qarşı ən amansız mübarizə aparır, Fransa söz demək olmaz. Amma Azərbaycan separatizmə qarşı mübarizə aparırsa, Azərbaycanı divara sıxışdırmaq lazımdır, Azərbaycandan əsassız və ədalətsiz tələb etmək lazımdır. Bu baxımdan, mən buradan da qərb ictimaiyyətinə üzüb demək istəyirəm ki, bu iki problem neçə ki, ayrı-ayrı müstəvilədə həll olunur, heç vaxt Qərbin Azərbaycana demokratiya dəstəyinin faydası olmayacaq. Məsələn, biz bugün Qərbin bu mövqeyini heç cür müdafiə edə bilməz. Çünki niyə? Burada siyasi məhbusların azad olunması məsələsi gündəmə gətirir. Amma bunun əslində isə fərdi arxasında separatistlərin azad olunmasından söhbət gedir. Və yaxud da tutaq ki, Azərbaycanı ədalətsiz olaraq etnik təmizləmədə iddia. Məsələn, Azərbaycanda seçkilərin antidemokratik keçirilməsi, qeyri-qanuni keçirilməsi tutaq ki, faktı qoyulursa, bunun da yana bir dənə Azərbaycanı əsassız bir şeydə iddiam edirlər. Ona görə də Azərbaycan müxalif qüvvələri, demokratik qüvvələri də qərbi bir mənalı dəstəkləyə bilmir. Və yaxud da qərbin tələbləri Azərbaycan ictimai tərəfindən də düzgün qəbul olunmur və yaxud da dəstək tapır. Ona görə də bu məsələdən böyük günah ki, qərb özüdür. Qərb bu ikili standartdan imtina eləməlidir. Faktlar üzərinə dik baxmalıdır və burada xristiyan təsif keçilən imtina eləmək lazımdır. Açıq aydın şəkildə hər bir hadisəni öz adı ilə çağırılmalıdır. Bugün Azərbaycanda həbs olunan Qarabağ ermənilərin liderləri hamısı müharibə cinayətkarlardır. Onlar hərbəsir deyil, onlar cinayətkardır. Əlləri qana batıb, özdə necə uşaqların qanına, qocaların qanına, cavanların qanına. Biz bugünə qədər bu Qarabağ məsələsini 30 mindən artıq iki vermişik. Bəs bunları hara yazırsınız? Yox, aydındır. Amma biz də, yəni, məncə burada bir texniki səhvə yol veririk. O mənada texniki səhvə yol veririk ki, hər 4 aydan bir bunların həbs müddətini uzadırıq. Artıq 1 ildən artıq müddətdə bunlar həbsdədirlər. Yəni, məhkəmə qarşısına məntiqlə çıxarılmalıdırlar və artıq, yəni, o cəzanı yeməlidirlər ki, artıq dünyada, Avropada görsün ki, bax, filan, konkret cinayətlərə görə bu adamlar həbs cəzası alır. Məsələ burasındadır ki, elə cinayət hadisələri var, cinayət prosesi məcəlləsində də onların istintaqının bir ilə qədər davam etdirilməsi nəzərdə tutulub. Yəni, hətta bunu qoya qıraq, elə Azərbaycanda başqa iqtisadi cinayətkarlıqlar var, vətəndaş əleyhinə cinayətlər var ki, onların da istintaq müddəti həddən artır. Məsələn, şəxsən bizim özümüzün vaxtıda biz həbs olmuşuq, bizim istintaq müddətimiz 1 il 3 ay çəkdi. Halbuki düzdür orada siyasi motivli idi, nə şahid vardı, nə sübut vardı, nə də sübut eləməyə bir şeydir. Sünni sürətdə uzadırdılar. Eyni ilə indi bu, amma bu Qarabağ separatistlərin liderlərinin günahlarının sübut edilməsi həddən artıq çox fakt və dəlillər tələb edir, dəqiq şəkildə biz mühakimə eləməliyik ki, bu Azərbaycan vətəndaşı deyil, necə gəldi haqqında hökmü çıxardasan, basarsan türməyə çıxa gedir. Çünki beynəlxalq ictimaiyyətin gözü qarşısında bunlar elə mühakimə olunmalıdır ki, və bu zaman təhsilən o 4 adamın cəzalandırması yox, həm də faktiki olaraq Qarabağ separatizminin arxasında duran
dövlətlər cəzalanmalıdır. 30 il ərzində bu Qarabağ separatçı dəstək verən ayrı-ayrı dairələr ifşa olunmalıdır. Onların məsuliyyəti müəyyən olunmalıdır. Qarabağda tökülən qanlara fərqi yoxdur. O erməni qanı olsun, Azərbaycanın qanı olsun. Tökülən qanlara görə məhz bu separatçı hərəkatını alovlandıran, dəstəkləyən, onun bu günə qədər hər növbəsində imkan verməyən dairələr müəyyən olunmalıdır və onların da məsuliyyət məsələsi baxılmalıdır. Mənə də gəlir ki, bununla bağlı Azərbaycanda bu istintak belə uzanır. Ona görə də tutaq ki, bu Azərbaycanda bu istintak uzanır. Bu qəribə əsas vermir ki, cinayətkar bir qrupu tutaq ki, məsələn, az qala milli qəhrəmanə kimi təqdim eləyəsən. Mən niyə zaman məsələsinin üzərində dayandım? Çünki Ruben Vardanyanın oğlunu mənim sahibələrində rast gəlmişəm. Dəfələrlə bildirib ki, bizə Azərbaycan istintak orqanları deyirlər ki, filan vaxt məhkəmə qarşısında çıxarılacaq. Lakin hər dəfə bu ləngiyir. Sizin çıxışınızdan, yəni əvvəlki dediklərinizdən mən belə başa düşdüm ki, bütövlükdə yəni bu siyasi məhbus məsələsi hakim rejimlə, Azərbaycan iqtidarı ilə Avropa qərb dairələri arasında zaman-zaman bir siyasi alver predmetinə çevrilir. Yox, siyasi alver predmetinə çevrilmir. Bu siyasi məhbus məsələsi qərbin bəzi dairələrinin tutaq ki, konjunktur siyasət aparmasına gətirib çıxarır. Təbii ki, Azərbaycan xaricin təzyiqini gözləməməlidir. Azərbaycan özü, nəyə görə Azərbaycan öz vətəndaşlarına qarşı zülm eləməlidir, vətəndaşların siyasi mövqeyinə görə həbs olunmalıdır, dini inancına görə həbs olunmalıdır və yaxud da tutaq ki, günahsız yerə insanlar həbsxanalarda çürüdülməlidir. Bu, hər şeyi qoyaq qırağa, iqtidar müxalifət məsələsini qoyaq. Bu, insansansa, bu, insanlıq adına layiq deyil axı. Biz neçəncə əsrdə yaşayırıq ki, tutaq ki, öz həmcinsinə, heyvanlar hətta öz həmcinsinə qarşı aqressivlik nümayiş edir. Amma Azərbaycanda biz görürük ki, eyni millətdən, eyni dindən, eyni təriqətdən, eyni bir ölkənin vətəndaşıyıq, ancaq siyasi mövqeyə görə qeyri-adi dərəcədə aqressiv münasibət var. Siyasi mövqeyin fərqli olmasına görə. Halbuki Avropanın inkişafının əsasında məhz siyasi fərqliliklərə görə aqressiyanın aradan qalxması olubdur. Yəni, adamlar bir-birinə müxalifət iqtidar olubdur, amma heç kəs heç kəsi məhv eləməyi qarşısında məqsəd qoymur. Azərbaycanda əksinədir. Azərbaycanda siyasi mövqeyinin fərqlənməsi düşmənçilik deməkdir, nə bilim, repressiya deməkdir, zorakılıq deməkdir və s. və s. Bunlar aradan qalxmalıdır. Bunun üçün qərbin bizə hansısa bir bəyanat verməsini təzyiq etməsi. Məsələn, biz də dəfələrlə mən tribunalarda İlham Əliyevi səsləmişəm ki, bu COP29 ərəfəsində jurnalistlərdir, nə bilim, siyasi məhbus hesabında insanlar azaldır. Zaten Azərbaycanda dövlətə, millətdən ziyan vuran adamlar 2-3 il həbsxanada yatıb sonra buraxılır. Necə olur ki? Həbs imtisam tədbirini dəyişmək olar. Haqqında məhkəmə qərarı olan adamları əf eləmək olar. Axı, bu adamlar elə bir ictimai təhlükəli cinayət törətməyib ki, bugün azadlıqda olan və hətta hakimiyyəti təmsil edən, parlamentdə oturan elə adamlar var ki, onların əməlləri həbsxanada yatan adamların əməllərindən 100 dəfə dəhşətlidir. Cinayət baxımından, cinayətin ağırlığı baxımından, ictimai mənafələrə zərbə vurmaq baxımından. Onlar oturub orada deputatdır, onlar oturub orada nazirdir, komitə sədridir. Baxın, Müdafiə Nazirliyinin bağlı məhkəmə prosesi gedir. Demək olar ki, Müdafiə Nazirliyinin bütün hərbi qoşunlarının maliyyə işlərinə baxan zabitləri bu dəqiqə məhkəmədədir. Həm hava qoşunlarının, həm dəniz qüvvətlərinin, həm quru qoşunlarının, həm də bütünlükdə Müdafiə Nazirliyinin o maliyyə işlərinə baxan adamlar ordudan 150 milyon, yəni ki, bu milyardlarla ölçülüb. Amma Müdafiə Naziri hələ də vəzifəsindədir. Baxın, və yaxud da o adamlar məhkəmədə ifadə verir ki, biz oğurladığımız pulu kimlərə vermişik. O adamlar heç bir məsuliyyətə cəlb olmur. Amma bir jurnalist tutaq ki, iqtidarın əleyhinə bir kəskin mövqə nümayiş etdirdiyinə görə və yaxud da Allah kimdənsə pul aldığına görə pul keçirib deyil. Və yaxud da məsələn, kimdənsə 5000 pul alıb 10 il, 15 il iş verirlər və orada çürdürlər. Adama deyərlər ki, hər iki cinayəti qoy tərəziyə, cəzaları da bax. Bu cəzaların özünün fərqlənməsi göstərir ki, burada siyasi motiv var. Biz demirik ki, həbs olunan adamlar aydan arı sudandır. Biz deyirik ki, həbs olma, bu həbsin də mahiyyəti, cəzanın da mahiyyəti. Onları siyasi mövqeyi ilə bağlı. Əks halda nəyə görə dövlətə milyonlarla, millətdən də ziyan vuran adamlar məsuliyyətə cəlb olunmur? Mətbuatda gündə haqqında ən ağır cinayətlərdə ittiham olunan adamlar məsuliyyətə cəlb olunmur?
Amma tutaq ki, hansısa bir jurnalist kimdənsə 50 manat, 100 manat, lap 1000 manat pul alıb, ən ağır cəza verib böyük bir bunun ətrafında ajotaj yaradı. Bunun özü göstərir ki, bu cürə ikili standartın yanaşması yeganə səbəbi siyasi motivdir. Ona görə qəlb haqlı olaraq Azərbaycanda bugün siyasi məhbus hesab edilən adamların azadlığa buraxılmasını tələb edir. Biz bunu dəstəkləyirik. Azərbaycanda demokratik seçkilərin keçirilməsini tələb edirik. Biz bunu dəstəkləyirik. Baxın,